Dünyada nə qədər dağ zirvələri var. Əsirləri əsirlərlə görüşdürür. Zirvə eşqli Səməd Vurğun kimi. Bu zirvədən həmişə Səməd Vurğun nəğmələri, şeirləri qanadlanır. Elə sənətkarlar olub ki, bir zamanlar büllür, ayna kimi parlamış əsərləri zaman keçdikcə əvvəlki parlaqlığını itirib. Zaman onların üstünü örtüb. Lakin şairlər də var ki, illər, qərinələr, əsrlər keçsə belə poeziyanın zirvəsindən bir addım belə düşmür. Nəinki düşmək? Hər şeirini oxuduqca onu bu zirviyə yaraşdırırlar. Azərbaycanın ilk xalq şairi, qəlbləri fəth eləyən, nəğməkar şair Səməd Vurğun belə sənət, söz, saz ustadlarındandır. Səməd Vurğun, bu adı kim eşitməyib? Onun qəlbləri məftun eləyən poeziyası və dramaturgiyası ilə tanış olan hansı kəs həyəcanlanmayıb? Özünü öz şairlik təbiətinə sadiq saxlamaq sınağı Vurğun qarşısında yaradıcılığının ilkin dövrlərindən dayanıb. Şairin böyük qardaşı Mehdixan Vəkilov xatırlayır ki, məşhur marifçi Firudin bəy Köçərli balaca Səmədi seminariyaya qəbul etmək istəməyəndə 12 yaşlı uşaq, "Eh, ay Firudin bəy, sən nə bilirsən bu ürəkdə nə yatır?" deyə qocaman müəllimə xitab eləmişdi. Uşaq yaşlarından Səmədin ürəyi dolu idi. 6 yaşında anası Məhbub xanımı itirmiş. Atasının çaldığı yanıqlı saz havalarının sədaları altında böyümüş. Dumanlı çiskinli dağlar, güllü çiçəkli dərələrin qoynunda dolaşan qara yazı meşəsinin iydəliklərini, Kür qırağının seyrangahını gəzə-gəzə, gecələr Keşik dağında yanan işığa baxa-baxa, boya başa çatmış Səməd Vurğunun rübabı həzin bir gözəllik telində köklənmişdi. Gəlib xatirimə qərib bir axşam, yanıb əriyirdi evimizdə şam. Durnalar başımın üstdən keçəndə, onlara quş kimi qoşulub mən də ən uzaq əllərə uçmaq istədim, evdən baş götürüb qaçmaq istədim. İnsan qanadsızdı. Çatıb qaşımı ilk dəfə arzusu gözündə qaldım. Anamın dizinə qoyub başımı, xəyallar içində yuxuya daldım. Belə xəyalpərvər, təbiət gözəlliklərinə həssas, qəlbi ana dağı ilə dağlanmış şair ruhlu gəncin eşq bəlalarına da çox erkən yaşlarında giriftar olması təəccüblü deyil. Odur ki, gənc şairin etirafı ilə yaşı arasında uyğunsuzluq bizə qəribə görünmür. Çatandan bəri də 15 yaşıma çox bəlalar gəlib qanlı başıma. Baltalar vurulub ömür daşıma. Bu eşqin yolunda yaman olmuşam. Bu sətirlərdə vurğunluğun ilk rüşeymləri cücəlməkdədir. Gənc Səməd özünə vurğun təxəllüsü seçərkən bəlkə də yaradıcılığının qayəsini təsdiqlədiyini düşünmürdü. Dilbərə, pəriyə, gözələ aşiqanə vurğunluq anlayışı çox qısa müddət ərzində geniş, əhatəli bir miqyas qazandı. Xalqa vurğunluq, vətənə vurğunluq kimi dərk olundu. Dövrə, zamana vurğunluq keyfiyyətini kəsb etdi. Səməd Vurğunun bütün yaradıcılığına xas cəhətlər, sadəlik, səmimilik, duyğularındakı zənginlik və dərinlik, xalq ruhu bu şeirlərin canıdır. Onun şeirlərini təkrar-təkrar oxusan da, şeirlər, misralar səni yormur. Elə bil qulağına yeni söz pıçıldayır, ən ülvi hisslər aşlayır. Hər söz, hər misra oxucunu nura boyuyur, riqqətə gətirir. Bahar, istəhlimsən başdan binadan. Ən gözəl qızısan sən təbiətin. Xoşbəxt yaranmısan xoşbəxt anadan. Gözünün odusan şeirin, sənətin. Ən gözəl qızısan sən təbiətin. Sükutə düşmənsən əzəldən sən də. Nə yatır, nə də bir sakit olursan. Çöllərə min yaşlıq xalı sərsən də,
qışın son nəfəsi qasırğalarla sən də döyüşlərdə yaşad olursan. Nə yatır, nə də bir sakit olursan. Buludlar qoynunda çaxan şimşəyin, sivri qılınc kimi sıyrılır qından, tufan da qoparır bəzən küləyin, dağlara səs düşür qışqırığından. Bahar, qoy suların gürhagür axsın, sinəmin üstündən keçsin sellərin, başımın üstündə şimşək də çaxsın, qoy tufan qoparsın əsən yerləri. Doyunca çarpışıb qasırğalarla, göydə qartal kimi yorulum mən də, sonra qoşa yatıb dostum baharla baş-başa dincəlim bir göy çəməndə. Ya da dağ döşündə qoşa qaynayan, ürək sərinlədən çeşmələr olaq, yerdə bulut-bulut axıb oynayan səhrin çaylar kimi axdıqca dolaq. Ürək sərinlədən çeşmələr olaq. Vətənini alovlu bir məhəbbətlə sevən Səməd Vurğun poeziyasında xüsusi bir təbiəti duymaq qabiliyyəti vardır. Özünün dediyi kimi, təbiət insan kəmalının, insan əməllərinin təcəssümü olmalı. Bəzən qaşlarını loğman kimi çatıb düşüncəli, bəzən də istirablar, həyəcanlar içində çırpınan bir ürək kimi təlatümlər, fırtınalar keçirməlidir. Təbiətin gözəlliyini bir rəssam həssaslığı ilə duyan şair, bu gözəlliyi konkret və ülvi obrazlarda canlandırır və oxuculara sevdirir. Şairin lirikasında kənd həyatı, kənd təbiəti mühüm yer tutur. Amma şair kənd həyatına yeni insanın gözləri ilə baxır. Osman Sarıvəlli demişkən, qara daxmalı, çıraqlı köhnə kənd onun qəlbinə dar gəlir. O şirin zəhmət, xoş güzəran, ağ gün deyə açılan yeni kəndin sabahını alqışlayır, kəndi tərənnüm edir. Şairin ilhamı coşğun dağ çayına bənziyirdi və hansı sahədən bəhs edirsə etsin, orada incilər, mirvarilər kəşf etmək iqtidarına malik idi. Əl çatmaz, ün yetməz əzəmətli dağlarımıza həsr etdiyi poetik nümunələrdə o qocaman dağ qartalı kimi gözlərimizdə canlanır. Bu dağlar elə bil dağlar barədə danışan bütün əvvəlki şeirlərin poetik yekunu idi. Qüdrət, dözüm və gözəllik dolu şeirdə Azərbaycan doğma el oba kimi ümumiləşdirilirdi. Şair inamla bildirdi ki, öz sazının və sözünün gücünü ana torpaqdan, xalqdan alan nəğməkar ölməzdi. Binələri çadı, çadı, çox gəzmişəm özüm bəla, qüdrətini sizdən aldı, mənim sazım sözümdə olar. Qüdrətini sizdən aldı, mənim sazım sözümdə olar. Bir qonağım dünyada, bir gün ömrüm gedər. Şair təbiəti elə gözəl vəsf edir ki, Azərbaycan təbiətinin aşığı olan şair yaradıcılığa başladığı illərdən insana, təbiətə vurğunluqdan, saf və ülvi məhəbbətdən bəhs etmişdi. Onun bu mövzulu əsərlərində məna gözəlliyindən, estetik zövqdən, torpaqlarımızın barlı bərəkətli olmasından, qartallı qayalarımızdan, sərin bulaqlarımızdan bəhs olunur. Ümumən, yaşadığımız aləmin əsrarəngiz gözəlliyini bir daha gözümüz qarşısında canlandırır. Onun məşhur Muğam poemasını oxuduqca, insan təzədən vurulur bu doğma təbiətə. Elə bu əsərin poetik zirvəsi, bulaq suyu kimi duru və şəffaf ceyran qoşmasıdır. 20-ci yüzilliyin təbiəti müdafiə səlnaməsinin ilk səhifəsinə məhz Səməd Vurğunun Muğam poemasındakı ceyranın emblemini həkk etmək lazımdır, deyə düşünür insan. De, yolun düşdü mü Muğan düzünə? Piyada gəzdin mi çölləri səndə?
söz qoşub ceyranın qara gözünə, dincini aldınmı bir göyçəməndə? Bu şeirlər həyata bağlılıq, insanların dostluq və xeyirxahlıq kimi keyfiyyətlərini əks etdirməklə yanaşı, şairin vətən və xalq qarşısında müqəddəs borcunun ifadəsi idi. Yerdən ayaqdın, ey quş kimi yüzüb, yerdən ayaqdın, ey quş kimi yüzüb, ya kimi dartılıb, ay ox kimi süzüb, ya kimi dartılıb, ay ox kimi süzüb, yenə əsürsün nizama düzüb, yenə əsürsün nizama düzüb, baş alıb gəlirsən hayana ceyran, nə gözəl yaraşır ay muğana ceyran, muğana ceyran, muğana ceyran. Bu şeirləri oxuduqca, onlara bəstələnən nəğmələri dinlədikcə düşünürsən ki, Səməd Vurğunun bu qədər qəlbə yatan şeirlər yazmasının sirri nədədir? Cavab çox sadədir. Şəxsiyyət sehrində, qələm vergisində, həyatın özü qədər sadəliyində. Səməd Vurğun o xoşbəxt sənətkarlardandır ki, dediyini sadə deyil. O qədər sadə ki, hamı özündə cürət tapıb desin ki, bunu elə mən də yazaram. Çoxları yazıb da, amma Səməd Vurğun sadəliyinə çata bilməyib. Onun şeirlərində olan sadəlik təkrar olunmazdı. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit əxan arazları, sınamışam dostu yarı. El bilir ki sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılar mı könül canlan, Azərbaycan, Azərbaycan. Bir metafora kimi Azərbaycan o illərdə ən iri, ən möhtəşəm bədii əksini bu şeirdə tapmışdı. Ayrılar mı könül canlan, Azərbaycan, Azərbaycan. Dillər əzbəri olan bu misralar bugün də vətənə məhəbbət etirafının riyazi düsturu olaraq qalır. Və həmin tənliyin ən klassik həllini də öz poeziyasında Vurğun özü vermişdi. Burada ayrılar mı könül canlan? Bu kiməsə, yaxud nəyəsə yönələn ritorik sual deyil. Şairlə vətən arasında elan-ı eşq və əhd-i peyman idi. Könül və can kimi. Vurğun və Azərbaycan da bir-birindən ayrılmaz idi. Dağlarının başı qardır, ağ örpəyin buludlardır, böyük bir keçmişim vardır, bilinmir yaşın sənin, nələr çəkmiş başın sən. Bir tərəfində xəzər, yaşılbaş sonalar gəzər, xəyalım dolanar gəzər, gah muğanın, gah eldarı, mənzil uzaq, ömür yarı. Sıra dağlar, gen dərələr, ürək açan mənzərələr, ceyran qaçar, cüyürmələr, nə çoxdur oylağın sənin, aranın, yaylağın sənin. Gözümüzü açıb dünyanı, ağ örpəyi bulutlar olan qarlı dağları, durna gözlü bulaqları, bir tərəfi Bəhri Xəzər, Bakımızın çıraq-çıraq sahillərini görəndən bəri sakit axan arazların, zülməlindən qurtulmuş quşların səsləri ilə bir yerdə qulaqlarımız şeir vəzinlərinə, qafiyə ahənglərinə də alışır, ən körpə yaşlarımızdan Səməd Vurğun misraları yaddaşımıza həmişəlik həkk olunur. Keç bu dağdan, bu arandan, Astaradan, Lənkərandan, Afrikadan, Hindistandan qonaq gəlir bizə quşlar, zülm əlindən qurtulmuşlar. Şair qısa müddətə olsa da, vətəndən ayrı düşməyin necə ağır dərd olduğunu, zamanın, ayların,
illərin onun necə sıxdığını və bu səbəbdən saçlarına vaxtsız dən düşməsini, çəkdiyi istirabları, çox şey demək istədiyini, lakin deyə bilmədiyi üçün əvvəlcədən, öncə görənliklə xalqından onu qınamamasını dilə gətirir. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarımı dən düşəndə, boğar aylar, illər məni, qınamasın illər məni. Səməd Vurğun bütün varlığı ilə xalqına, elinə bağlı bir insan idi. O yaxşı bilirdi ki, insana qüvvət, cəsarət verən, onu ilhamlandıran vətən eşqi xalq məhəbbətidir. Yurda məhəbbət şairin tək Azərbaycan şeirində əks olunmayıb. Elə onun məşhur Şuşa şeiri də ana yurda məhəbbət mövzusundadır. Azərbaycanın səfalı güşələrindən olan Şuşanın təmiz havası, gözəl təbiəti, şəfalı suyu, hər cür xəstəliyi dəf eləyən yaylaqları, dumanlı dağları şairi özünə çəkir. Şair hamının bu səfalı yerlərin mehmanı olmasını arzuluyur. Dağlarından qopar havalı yellər. Ah, o sərin yellər, səfalı yellər. Dağıdıb xuşumu divanə eylər, Vüsalın hər kəsə səadət Şuşa. Ölməyib görəydim seyrini hər yaz, Səndə vardır başqa lətafət Şuşa. Qoynuna girməyə qalmışdır biraz, Gönül fərəhlənib eylədi pərvaz. Ölməyib görəydim seyrini hər yaz, Səndə vardır başqa lətafət Şuşa. Dağların döşündə durur Qarabağ, Xəyalı gəzdirir hər dərə, hər dağ. Züy tutur gecələr suların səsi, Burada çobanların zil şikəstəsi, Hər keçən yolçunu saxlayır yoldan. Dumanlı dağlardır həyat yoldaşım, Bir ağrı gördüm ömründə başın, Ey fitrən xəlq olmuş təbabət Şuşa. Bugün üçün aktual olan məsələləri yarım əsrdən çox vaxtda yazılmasına insanın inanmağı gəlmir. Elə şair Böyük Vətən müharibəsi illərində də sözünü şeirləri ilə dedi. Onun qələmindən qopan misralar müharibə dövrü poeziyasının çağırışına çevrildi və güclü bir aforizm kimi səsləndi. Bilsin ana torpaq, eşitsin vətən, müsəlləh əskərəm mən də bugündən, deyən şairin səsi gah səngərlərdən, gah arxa cəbhədən eşidilir. Xalq yazıçısı İsmail Şıxlının şair haqda dediyi fikirlər bugün də öz aktuallığını saxlayır. O deyir ki, vurğunu bizə sevdirən və illər keçdikcə onu bizə yaxınlaşdıran nədir? Hər şeydən əvvəl böyük ideallar və amallar şair olması, böyük vətəndaş olması, xalqına bağlılığı, qüdrətli poetik istedadı, əsərlərinin dərin fəlsəfi ümumləşdirilmələri, Şeirlərinin ahəngdarlığı, musiqliliyi və nəhayət Səməd Vurğunu biz də ona görə sevirik ki, o böyük fitri istedada malik olduğundan ədəbiyyata gələn hər hansı bir istedadı göz bəbəyi kimi qoruyurdu. Geyib əskər paltarını, silahlandı qəhrəman. Onun polad sinəsinə sığışmadı ürəyi. Dayan, deyib yaxın gəldi. Öpdü onun alnından, yay gününün xoş səhəri, bir də dağlar küləyi. Ana, getdim salamat qal, deyib öpdü qarını. Ana igid balasına açdı öz qollarını. Üz gözündən öpə-öpə bağrına bastı onu. Ana yurdum bu qəhrəman, bu namuslu oğlunu. Dedi, oğlum, göz bəbəyim, sən ey ömür çiçəyim. Tarixlərin şahididir mənim bu ağ bir çiçəyim. Görürəm ki, qəhrəmansan, sənə halaldır südüm. Qulağında yaxşı qalsın, mənim sənə öydüm. Biz sənsiz də dolanarıq,
uğur olsun yoluna. Kılıncını çalan zaman kuvvet gelsin koluna. Sen düşmenin kabağında igid tərpən, vüqarla. Tüfəngini təmiz saxla, atını da tumarla. Öz yerinde olsun gerek igidin yar yarağı. Her gün yeni bir zəfərlə gelsin onun sorağı. İgid balam, hərçəndir ki öz ananam mən sənin. Çörəyiyle böyümüsən bizim ana vətənin. Bizim eller Koroğlu'la yurdudu. Her nefer gülle batmaz, top dağıtmaz ordudu. Payız vaxtı bahçamızın heyvaları deyende, şaftalılar şirelenip budağını eyende, gönderirəm sovqatını, senin de öz payını. Sen de artır öz elinle, zeferlerin sayını. Git, düşmenin qabağında igid tərpən, vüqarla. Tüfəngini təmiz saxla, atını da tumarla. Əsker artıq yola düşdü, dağ tərpəndi yerindən, günəş yaydı şöləsini vətənin göylərindən. Ana baxdı öz oğluna, su da səpti dalınca. Şair qəlbi bu səhnədən ilhamını alınca, yaşa dedi, ey qəhrəman, yaşa dedi, ey vətən. Sonra şair dodaqları öptü ana əlindən. Ədəbiyyatda geniş bir yol var. Zamanın vüsətli tərənnümü, insan hünərinin, döyüş və əmək qəhrəmanlığının ilhamlı vəsvi, varlığa, dünyaya, həyata vurğunluq. Səməd Vurğun yaradıcılığı bu şərəfli yolun bariz və parlaq örnəyidir. Bəli. Sənət yalnız insana yol göstərmir, həm də ədəbiyyatın mühüm bir vəzifəsi yardım etmək, mərhəmət, şəfqət əlini uzatmaqdır. Görkəmli şair tək qəlbə yatan şeirlərlə məşhur deyil. O həm də məşhur drama əsərlərinin poemalarında müəllifidir. Başdan ayağa oxunaqlı şeir misraları ilə dolu olan Vaqif əsəri, Azərbaycan xalqına onun Molla Pənah Vaqif kimi bir şəxsiyyətini tanıdan dərin fəlsəfi fikirləri əks etdirən bir əsərdir. Ancaq bir şərtim var, buyurun görək, gərək fəslində yazsın sənətkar. Arsın xeyyamı var, bir dostu var, ne çox tronlarda böyük sənətkar. Bizim bu dağların oğluyam mən də, azaz uydururam yeri gələndə. Həyatda qarşımıza çıxan ilk kitablardan, əlifba, ana dili kitablarından tanış olduğumuz Səməd Vurğun, təsəvvürümüzdə yalnız şair kimi deyil, əsatirli şəxsiyyət kimi canlanır. Çox erkən ağarmış saçları, bir qədər dalğın baxışları, vüqarlı duruşunda əbədilik ruhu, əsatir, əfsanə ölçüləri duyulur. Şair sanki elə yaşadığı illərdəcə özü öz abidəsinə çevrilmişdi. Amma Səməd Vurğun haqqında düşünərkən adama elə gəlir ki, onun heç orta yaşı olmuyor. Poetik ömürlüyü yalnız iki mərhələdən ibarətdir. Odlu, qaynar, çılğın gənclik illəri, bir də müdrik, təmkinli, axsaqqallıq çağı. Heç yana, heç yerə tələsmədiyi mənəvi yetkinlik dövrü. Dostlar, badələr qaldırın içək. Gecə ulduzludur, hava da sərin. Demirəm məst olub dünyadan keçək. Deyirəm, mehriban düşüncələrin isti qucağında qızınaq biraz. Qoy uzansın gecə, geciksin səhər,
Yuxuya getməsin məclisdəkilər. Mənim söhbətimdən yorulmaq olmaz. Hələ yer üstündə insan yanında deyib danışmaqdan doymamışam mən. Uzadaq ömrünü hər bir anında. Yel kimi keçməsin vaxt üstümüzdən. Bu aylı gecədə, bu dağ döşündə, bu sazlı söhbətli bulaq başında, bu saat, bu dəm heç yana, heç yerə mən tələsmirəm. Sevgilim, qolunu boynuma dola. Demək ki, yorğunam, ya qocalmışam. Mən hələ dünyadan nə zövq qalmışam. Dur, bütün aləmi gəzək qol-qola. Yenə də fikirlərin səyyar yelkəni dənizdən dənizə atsa da məni qorxma. Ürəklə de, uğurlar ola. Dur, bütün aləmi gəzək qol-qola. Sellərdən, sulardan yiyin axsam da, şimşəklə yanaşı göydə çaxsam da, nə şadlıq səyirtsin atını, nə qəm. Heç yana, heç yerə mən tələsmirəm. Səməd Vurğunun ömrünün ən müdrik çağlarında yazdığı şair, nə tez qocaldın sən, gödəkcə, yada sal məni. Mən tələsmirəm şeirləri, dərin insani düşüncələrlə zəngindir. Bu şeirlər oxucuya insan qəlbinin hərarətini, həyatı sevməyi aşılayır. Şair cahana sığmayan ruhunu, sərhədsiz düşüncəsini sıxdığı üçün zamana acıqlanır bəzən. Neymətsə də gözəl şey, şair olan Sete gözer şey, şair olan gömdeyim. Ömrü keçir bu adetle, uğurlu bir saadetle. Ömrü keçir bu adetle, uğurlu bir Bəzən uca, bəzən asta ötür sazım min söz üstə. Anlı yalan, eşki yalan, dostluğu da rüşvət olan, ürək yıxan bir iblis də üzəvari deyir hərdən. Şair, nə tez qocaldın sən? Saç ağardı, ancaq ürək alovludur əvvəlki tək. Saç ağardı ancaq nə qəm, əlimdədir hələ qələm. Bilirəm ki, deməyəcək bir sevgilim, bir də vətən. Şair, nə tez qocaldın sən? Şair, nə tez qocaldın sən deyən şair 1956-cı ildə gözünü əbədiyən bu fani dünyaya yumur. Ancaq nə qəm, Vurğun ölümdən də güclüdür. Şairin öldüyü gündən onun ölməzliyi başlayır. Daim qəlblərdə yaşayır. Hərçənd ki, Səməd Vurğunsuz keçən illər Səməd Vurğunsuz keçməmişdi. Bu illərdə Vurğun milyonlarla oxucuların şuurunda yaşamış. Qüdrətli bədii sözü ilə həmişə onların həyat və mübarizə yollarını işıqlandırmışdı.